Qazaxda narkotik satan və alan şəxslər saxlanılıb. Rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən rayon sakinləri Məlahət Muradova və Faiq Məmmədov saxlanılıb. Dindirilmə zamanı saxlanılan şəxslər narkotik vasitəni evində xidmətçi işlədikləri Adil Qurbanovdan pul aldıqlarını etiraf ediblər. Adilin evində qulluqçu kimi işləyirdim. Paltarını, qabını, qaşığını yuyurdum. Onun qarşılığında da mənə narkotik verirdi, bir yerdə istifadə edirdik. Evimdə işləyirdim və bu mənə işin əvəzinə kokos təhrib elədi. Mən də hərdən bir istifadə edirəm. İstifadə edirdim hərdən bir bakırə. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində saxlanılan şəxslərə narkotik vasitəni satmaqda şübhəli bilinən rayon sakini Adil Qurbanov da saxlanılıb. Onun evinə baxış zamanı ümumi çəkisi 295 qram heroin aşkar olaraq götürülüb. Təşrif edici üzərində satış məqsədində necə bax? Dost tanış məsələn bilir məndə var, yəni gəlib eləyə bilir. Yəni eləyə bilər, o da gərək mən istəyəm onu eləsin, öz başına yapma tələyəsin. Faktla bağlı araşdırma aparılır.